Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Goranboy rayonunda ölümlə nəticələnən avtomobil qəzası olub. Reportun qərb mərkəzinin məlumatına görə, hadisə rayonun Səfkür kəndi ərazisində qeydə alınıb. Vaz 2106 markalı avtomobil idarə etmədən çıxaraq yol kənarına aşıb. Nəticədə nəqliyyat vasitəsinin sürücüsü 1961-ci il təvəllüdlü Həsənov Nazim Məhəmmədoğlu hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Sumqayıt şəhərində yol nəqliyyat hadisəsi baş verib. Reportun məlumatına görə, iki avtomobilin toqquşması nəticəsində 1982-ci il təvəllüdlü İbrahimov Amil Tofiqovlu xəsarətlər alıb. Ona baş beyin silkələnməsi və çənə sümüyünün sınığı diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.